Salam hörmətli tamaşaçılar. Dünyaya baxış proqramından həftə sonu buraxışında sizlərə xoş gördük. Amerikanın Səsinin televiziya studiyasında mən Anay Fərəcovam. Bambuk bitkisi qida sahəsindən tutmuş, tip, tekstil və inşaat sahələrində fərqli məqsədlər üçün istifadə olunur. Lakin onlardan kütləvi şəkildə istifadə mümkün deyil. Çünki onların xüsusi formada istehsalı yoxdur. Pittsburgh Universitetinin professoru buna çıxış yolu tapmaq istəyir. Professor Kent Harris tələbələrindən birinin köməyi ilə bambuk bitkisini təzyiq və ağırlığa görə sınaqdan keçirir. Hər sahəyə görə standartları müəyyən etmək üçün bambuk bitkisi sınaqdan keçirilməlidir. Lakin bambukdan istifadə üçün hələlik standartlaşma aparılmayıb. Baxmayaraq ki, 3 pambuğun sərtliyi poladın sərtliyinə bərabərdir. Bu olduqca güclü materialdır, möhkəmdir və çox uzundur. Bambuk bitkiləri 20 metr uzunluğuna böyüyə və öz ağırlığını qoruya bilər. Güclü küləyə qarşı dayanıqlıdır. Bambuk bitkisi pandalar üçün qida, mebel və ya fanera kimi əşyalarda istifadə olunur. Lakin bambuğun inkişafına təbiətdə çox yerdə rast gəlinmir. Bunun bəzi səbəbləri var. Bambuk dünyada daha çox kasıb insanların istifadəsi kimi tanınır və biz bu mentalitetdən xilas olmağa çalışırıq. Bambuk bitkisi inşaat sahəsi üçün uyğundur və digər ağaclarla müqayisədə daha az qaynağa ehtiyacları var. Onlar çox dayanıqlı olur və hər 3 ildə bir məhsul verir. Digər ağacların isə böyüməyə 30 ilə qədər zamanı ehtiyacları var. Əgər biz bunu standartlaşdıra bilsək və lazımı sənədləşməni sınaq üçün mühəndisləri təmin etsək, bu məhsulu istifadəyə çıxarmış olarıq. Harris deyir ki, standartlaşdırılmış bambuk döşəmələrdə evlərin damlarında istifadə oluna bilər. Bir çox ölkələrdə bambuk, divar, panel quruluşlarında istifadə olunur. Kim istəməz ki, avtomobilinin üstü təmiz qalsın, su və ya yağış damcısı düşəndə sadəcə yuvarlanıb yerə düşsün. Nanotexnologiyanı təcrübədən keçirən alimlər deyir ki, özünü təmizləyə biləcək boyalar çox az bir zamanda sənayədə istifadə olunmağa başlayacaq. Hər kəsə məlumdur ki, yağış damcıları bəzi tropik bitkilərin, taro və lotusun yarpaqlarından sürüşüb düşür, iz buraxmır və tezliklə sizin avtomobilinizin boyası da eyni şeyi edə biləcək. Alimlər hazırda bunun replikasına çox kiçik hissəcikləri araşdıran nanofizikada əldə olunan irəliləmələrlə nail olublar. Çinin Dalian Texnologiya Universitetinin araşdırmacısı və hazırda London College Universitetində işləyən Yao Lu titanium dioksid nano hissəciklərindən istifadə edərək suyu itən boya kəşf edib. Onun menedjeri qeyri-üzvü kimya professoru Claire Carmalt deyir ki, nə zaman ki, su bu boya ilə örtülmüş sətəyə dəydikdə, su sadəcə sürüşmür. Əslində, bu yumru topa yaxın formaya çevrilir ki, sətin üstündən yuvarlana bilir. Bakteriya və çirki kiçik tozu oran kimi toplayır. Biz bu boyanı şüşə və ya metal kimi sərt sətəyə tətbiq edə bilərik. Həmçinin pambıq və kağız kimi yumşaq sətədə də yapışqan kimi istifadə oluna bilər. Suyu itən boyanın ən böyük mənfi cəhəti olan mexaniki zədəyə açıq olması, xüsusi yapışqanı titanium dioksid nano hissəciyə əlavə etməklə həll olunub. Bu yapışqan spreyi tətbiq etdiyimizdə biz çox dayanıqlı örtük əldə edirik. Dediyim kimi, sürtünməyə və ya cızılmağa və hətta sumbata kağızı ilə sürtünməyə dayanıqlı. Yeni növ boya fərqli materiallarda istifadə oluna bilər. Paltar kağızdan tutmuş dəmir şüşəyə qədər. Tədqiqatçılar deyir ki, bu formul iri ölçülü istehsal üçün əlverişlidir və xəstəxanalar, zavodlar da daxil olmaqla bir çox sahələrdə tətbiq oluna bilər. Vaşinqtondan Anar Fərəcov, Amerikanın səsi. Dünyaya baxış proqramının həftə sonu buraxışında bu qədər. Mən Anar Fərəcov, Amerikanın səsinin televiziya studiyasından sizinlə sağollaşıram. Gələn görüşədək.